İrəvan şəhərinə ermənilər hər zaman nifrətlə yanaşmış, onu dağıtmış və yerində erməni şəhəri qurmuşdular. Ermənilərin bu əməllərini elə özləri də ifşa edir. Erməni jurnalist Lucia Arakelyanın İrəvan qalası məqaləsində bu gerçək açıq ifadə olunur. Müəllifin irates.am saytında yazdığı məqalə. Bugün İrəvanın geniş küçələri ilə gəzərkən, dar və əyri küçələri demək olar ki, heç nəyi qoruyub saxlamayan, qədim bina və tikililəri olan köhnə İrəvanı təsəvvür etmək çətindir. Hələ də köhnə İrəvanı xatırladan son qalıqlar 1930-cu illərdə İrəvanın əsas yenidən qurulması və rənglənməsi başlamazdan əvvəl söküldü. Həmin vaxt 17-18-ci əsrlərdə alınmazlığı ilə bütün şərqdə tanınan İrəvan qalasının qalıqları da sökülüb. Yerində Ararat şərab zavodu tikilib. Xanların məskəni olan o məşhur qala çoxlu sarsıntılardan keçmişdi. Nəticədə vaxtaşırı əl dəyişdirmiş, zamanın tələb və şəraitinə uyğunlaşaraq zədələnmiş və təmir edilmiş, yenidən qurulmuş və möhkəmləndirilmişdi. Ən köklü yenidən qurma 16-cı əsrin əvvəllərində Rəvan xan və Fərhad Paşanın dövründə aparılmışdı. Bu səbəbdən istər bizdə, istər də xarici mənbələrdə adətən bizə məlum olan İrəvan qalasının tikintisini ya Rəvan xana, ya da Fərhad Paşaya aid edirlər. Bu arada çox güman ki, onlar yalnız əvvəlki dövrlərdən mövcud olan qalanı yenidən tikiblər. Çünki İrəvanın da köhnə şəhərlər kimi qədim zamanlardan öz qalası olub. Ərəblər həmin qalanı ələ keçirmək üçün 7-ci əsrdə iki qanlı döyüş aparmağa məcbur olmuş, birinci döyüş onların məğlubiyyəti ilə başa çatmışdı. Böyük bir sərhəd xanlığı, mərkəzi olan İrəvan onun hakimiyyəti illərində böyük hərbi əhəmiyyət qazanmış, xanların iqamətkarına çevrilmişdi. Həmin dövrdən başlayaraq İrəvan müxtəlif uğurlarla, uzun və qısa fasilələrlə gedən ən mühüm müharibə mərkəzlərindən birinə çevrildi. 1583-cü ildə Osmanlının nəzarəti altına keçdi. Bu rəqəm İrəvan tarixi üçün çox önəmlidir. Çünki tarixi ədəbiyyatda demək olar ki, istisnasız olaraq İrəvan qalasının tikintisi bu tarixə və Türk ordusunun məğlub edən Fərhad Paşaya aid edilir. Həmin tarixdə Toxmaq ləqəbli Mahmud xanın iqamətgahını yenidən tikir və daha da möhkəmləndirir. Bir sıra tarixçilər bunu sübut edir. Məsələn, 16-cı əsrin sonu və 17-ci əsrin birinci yarısında yaşamış türk tarixçi Peçevi İbrahim qeyd edir ki, ortada Toxmaq xanın sarayını götürən Fərhad Paşa onun ətrafına geniş və möhkəm bir divar çəkdi. Sonra əlavə edir ki, bütün işlər 45 günə tamamlanıb. Və sonra türk mənbələri sadəcə olaraq qala divarının və bürclərin tikintisini qeyd edirlər. Bu arada qala termini təkcə divarlar və bürclər deyil, həm də arsenallar, tövlələr, ambarlar və s. əhatə edir. Beləliklə, Fərhad Paşa sonrakı illərdə dəfələrlə sökülərək yenidən tikilmiş mövcud qalanı faktiki olaraq tamamilə yenidən tikdi. 1679-cu ildə iyunun 4-də Qarnidə baş vermiş dəhşətli zəlzələdən sonra lazımi kömək alan Zalxan az qala yerlə yeksan olmuş, lakin keçmiş əzəmətini itirmiş qalanı yenidən bərpa etdi. Burada müəllif Azərbaycan xalq dastanlarında özünə yer almış İrəvan sərdarı və orada sevən cütlüklərdən bəhs edən əhvalatı detalları ilə nəql edir. Əslində, türk dastan təfəkkürü onun yozum və bədii elementlərini göstərmiş olur. Müəllif xanlıq, İrəvan və qalanın tarixini, gözəlliyini vəsf edərək Rus işğalının gerçəklərini və bu məqamda işə düşən erməni xisləti, erməni keşişinin yenicə özünə yer tutan kimi ziyanlı və düşmənlik məzmunlu fitva verməsini göstərir. Doğrudan acı yaradan məqamlardır. Ancaq müharibələr bununla da bitmir. Rus-İran müharibələri başlayır. Bu müddət ərzində kifayət qədər güclü bir qalanı ələ keçirmək və ya saxlamaq böyük problemə çevrilir. Ruslar çox səy göstərirlər, lakin uzun müddətdir ki, onu ələ keçirə bilmirlər və qalanın alınmazlığı haqqında mif daha da yayılır. İş o yerə çatıb ki, İrəvanın alınmasına həsr olunmuş xüsusi medal təsis edilir. Beləliklə, 1827-ci ildə, oktyabrın 1-də Rus ordusu ermənilərin köməyi ilə qalanı ələ keçirir, parad keçirir. Paradda general Paskeviç və dövrün görkəmli xadimi, erməni icmasının ruhani lideri, daha sonra isə Katolikos Nerses Aştarakeci əsgərləri salamlayır. Sonuncu mübarizə boyu
öz həmvətənlərini ürəkdən gələn çağırışlarla ruhlandıraraq deyirdi. Elə bir vaxt gəldi ki, siz Ararat dünyasının və erməni millətinin azadlığını öz gözlərinizlə görəcəksiniz. Ayağa qalxın, igid ermənilər, İran boyunduruğunu atın. Aleksandr Masisi sevindirin, bir dəfə doğma yurdumuzu qana boyayın və sonra azad yaşayın. Salamlaşmadan sonra Hırazdan sahilində düzülmüş topların yayılım ateşi səslənir. Təəssüf ki, qalanın divarlarının bir hissəsi dağılır və toplaşanların çoxu onun altında qalır. İrəvanın ələ keçirilməsinə görə Paskeviç İrəvan qrafı titulunu alır və bir çox rus və erməni əskərləri İrəvan qalasının alınması medalı ilə təltif edilir. Elə bu topların ateşi ilə İrəvan və onun mahallarının türk izinin dağıdılmasının əsası qoyulur. Erməni vandalizminin iç üzü burada daha detallı açılır. Onlar yayılım ateşinin xətası kimi təqdim etdikləri bu hadisəni sonraki illərdə başqa adlarla xəta kimi təqdim edərək 1960-cı illərə qədər bütün İrəvan boyu Azərbaycan mədəniyyətinin izlərini, maddi sənət nümunələrini dağıtdılar. O hadisələri və dövrü əhatə edən rəsimlərdə görünən məscidlər, minarələr, saray, karvansara və əzəmətli İrəvan qalasından İndi heç nə qalmayıb. Bu illər ərzində heç bir güclü zəlzələ və ya dağıdıcı müharibə olmayıb. İrəvanda bu gözəllikləri, böyük Azərbaycan izini dağıdan, qədim sivilizasiyadan dəm vuran erməni vandallarıdır. Elə müəllif də burada erməni vandalizmini tarixi ardıcılıq və faktlarla ifşa edir. Qala ələ keçirildikdən sonra Sərdarın sarayı yeni hökmdarların iqamətgahına çevrilir. Onun gözəl salonlarından birində müəllifin də iştirak etdiyi Qribayedovun Ağıldan Bəla Ölməz komediyası oynanılır. Qala 1877-ci ildə dostu rəssam Ayvazovskinin dəstəyi ilə birinci dərəcəli tacir Nərses Tayiryan tərəfindən alınır. Qala ərazisində şərab və brendi istehsalına 1887-ci ildə başlanılıb. 1899-cu ildə Rusiyanın Şustov və oğulları ticarət sənaye şirkəti Tayriyandan şərab, araq və brendi zavodlarını alır. 1920-ci ildə fabrik milliləşdirilir və Ararat Tresti yaradılır. Həmin nəhəng qaladan heç nə qorunmur. Sərhədlər şimaldan bələdiyyəyə bitişik əraziyə, cənubdan keçmiş tramvay parkına, şərqdən Arşakunyats və Qriqor Lusavoriç prospektlərinə, qərbdən Hrazdan dərəsinə çatırdı. Yalnız bir hissəsi 1950-ci illərdə inşaatçıların söktüyü divar tarixi keçmişdə İrəvanımızın ən mühüm tikililərindən birini qoruyub. Müəllif müxtəlif dövrlərdə İrəvanda olan səyyahlardan misallar gətirərək, İrəvanda cəmi bir neçə erməninin sənətkarlıq köşkü olduğunu yazır və bu şəhərin tamam Azərbaycanı əhalidən ibarət olduğunu mənbələrə istinadən qeyd edir. Qalanın ən gözəl binası Hırazdan dərəsinin kənarında boylanan Xan Sarayı idi. Dəfələrlə sökülüb, yenidən dikilib. Sonuncu saray 1798-ci ildə Mahmud Xanın hakimiyyəti dövründə dikilib. O xüsusilə güzgülü auditoriyası ilə məşhurdur. İrəvan sərdarının asüdə vaxtını keçirdiyi Şəbənd, Eyvan. Onu güzgülü divar adlandırırlar. Çünki onun qarnizləri damın və pəncərənin uzanmış hissəsi, çardaq kimi, rəngarəng güzgülərlə örtülmüşdü ki, bu da işığı müxtəlif müstəvilərdə əks etdirərək gözəl rəng oyunu yaradırdı. Tavanı parlaq çiçəklərin, xüsusilə də qızıl güllərin və süsənlərin şəkilləri bəziyirdi. Zalın divarlarında isə katan üzərində çəkilmiş 8 şəkil, sonuncu Sərdar Hüseynqulu xanın, Fətəli şahın və başqalarının şəkilləri vardı. O gözəl örtülünün pəncərəsindən, o kəndin mənzərəsi, aşağıdakı çayı, düzənlikdəki kölgəli bağlarını və arxasında yüksələn nəhəng Masis dağı ilə açıq görüntü görünürdü. Sərdar bağların qalıqları 1990-cı illərə qədər sağ qaldı. Şəhər çoxlu gəlir gətirirdi, çünki 17-18-ci əsrlərdə İrəvan təkcə sərhəd qalası kimi deyil, həm də Hindistandan qərbə, Avropa mallarının Trabzon üzərindən şərqə və malların daşınması yolunda mühüm məntəqə kimi mühüm rol oynayırdı.
Xan sarayından 500 addım aralıda şəhərin ən gözəl kervansarası yerləşirdi. Onun əsas girişi 80 addım uzunluğunda müxtəlif malların satıldığı dükkanların yerləşdiyi gözəl bir salon təşkil edirdi. Onun binası kvadrat idi, 3 böyük və 60 kiçik otaqdan geniş tövlələr və böyük mağazalardan ibarət idi. Binanın qarşısında ərzaq mağazaları ilə əhatə olunmuş meydan, yanında isə gözəl məscid və iki kafe var idi. Qalada həmçinin zəif tikilmiş, kiçik tövlələrlə əhatə olunmuş kiçik bazar da var idi. Sərdar tərəfindən Tərəziyə Qantarbaşı adlı xüsusi nəzarətçi təyin edildi. Qaladan və Xan sarayından sonra iki məscid öz memarlığı ilə seçilirdi. O dövrdə 8 məscid var idi, onlardan ikisi qalada yerləşirdi. Onlardan biri 1725-ci ildə Rəcəb Paşanın dövründə türklər tərəfindən tikilmişdir. Bu, 4 sütun üzərində dayanan, kifayət qədər möhtəşəm görünüşə malik olan iri tağlı bina idi. 1827-ci ildə Rus kilsəsinə çevrilmişdi. Qalanın xatirəsinə ona 20-ci əsrin əvvəllərində sökülən Həmiyyət xanımımızın kilsəsi, Müqəddəs Pokrov adı verilmiş və əvəzinə İrəvanın mərkəzində daha böyük Rus Nikolayev kilsəsi tikilmişdi. Digər məscid 80-90 il sonra 19-cu əsrin əvvəllərində İrəvanın sonuncu sərdarı Hüseyin xan və Fətəli şahın hakimiyyəti dövründə tikilmişdi. Şiyə inanclı bu məscid Vəliəhdin şərəfinə Abbas Mirzə məscidi, Abbas Mirzə cami adlandırılmışdı. Onun fasadının və günbəzinin xarici hissəsi tamamilə yaşıl və mavi rəngli kiçik kvadrat terrakota plitələrlə örtülmüşdü ki, onlardan istifadə ərəb və fars memarlığına çox xas idi. İrəvan alındıqdan sonra qalaya böyük Rus qarnizonu yerləşdiriləndə Abbas Mirzə məscidi arsenala çevrildi. Həm Türk məscidinin, həm də Abbas Mirzə məscidinin xarabalıqları 1930-cu illərə qədər sağ qalmışdı. Qalanın yaxınlığında demək olar ki, 1000 fut məsafədə iki qat divarla möhkəmləndirilmiş və kifayət qədər güclü artilleriyaya malik olan bir təpə onu idarə edirdi. Keçik qala adlanan o kiçik qala 200 nəfəri qəbul edə bilirdi. Bütün şərqdə alınmazlığı ilə məşhur olan İrəvan qalası belə idi ki, onun şöhrəti və gücü təkcə gözəl yerləşməsi, xarici və müdafiə tikililəri, divarları, bürcləri və təbii istehkamları ilə bağlı deyildi. Qalanın gücü həm də xeyli dərəcədə onun daimi qarnizonundan və müharibələr zamanı orada əlavə qoşun yerləşdirmə imkanları ilə bağlı idi. Eyni zamanda, məsələn 17-18-ci əsrlərdə bütün xanlıq ordusu hesab edilən İrəvan qala müdafiə qarnizonu təxminən 2000 nəfərdən ibarət idi, lakin xanın 5000-ə qədər döyüşçü çıxara bildiyinə dair sübutlar var. Erməni xislətini işə salan müəllif bu bağlı-bağatlı, əzəmətli saray və qalaların ermənilər tərəfindən nifrətlə qəbul olunmasının, sevilməməsinin səbəbini açıqlayır. Güya məhz buna görə ermənilər bura sahib olan kimi darmadağın edib. Səbəb isə heç bir tarixə, mənbəyə söykənməyən yeni uydurmalar silsiləsindəndir. Güya, İrəvan xanları ermənilərə zülm etmiş, onları istismar etmiş, qətliamlar törətmiş və bu yerdə müəllif biraz da qabağa gedib öz erməni fantaziyalarını yazıya qataraq, qala tikiləndə bütün çalaların erməni cəsədləri ilə doldurulduğunu yazır. Amma yalan uyduranda yaddaşda qırıqlıq baş verir. Axı, hər kəsə məlumdur ki, belə hadisələr heç vaxt heç kimin qeydində olmayıb. Elə müəllifin də bu yazısında qeyd etdiyi kimi, ermənilər bura 1827-ci ildən sonra ruslarla birgə gəliblər. Azərbaycanlar özlərinə ev tikəndə, qala, saray ucaldanda onu heç kimin qanı və ya canı üzərində etmirlər. Bu, türk əxlaqına və törəsinə uyğun deyil. Və ermənilər kimi özlərinə aid olmayan ölüdən, qəbir yerindən qisas almaq vərdişi də yoxdur. Buna sübut bütün Azərbaycan boyu qorunub saxlanan dini memarlıq abidələri, müxtəlif xalqların və dinlərin məzarlıqlarıdır. Müəllif ermənilərin İrəvan şəhərinə nifrətini, marifçiləri və erməni xəstəliyinin əsas yayıcısı Xaçatur Abovyanın dili ilə deyir. Bir çox müəlliflər İrəvan qalasına istinad etmişdilər, lakin heç kim onu Ermənistan yaralarında Xaçatur Abovyan qədər
parlaq təsvir etməmiş. Onu minbaşlı iblis, insan yiyən qala, oğruların və quldurların məskəni adlandırmışdı. Erməni xalqına bu qədər ağrı və istirablar yaşadan qala hələ də İrəvan tariximizin bir parçasıdır və təəssüf ki, o nəhəng qaladan bugün demək olar ki, heç nə qorunmayıb. Biz tez-tez İrəvanımızın köhnə olduğunu söyləməyi xoşlayırıq, amma onun çox əsirli tarixini bilirikmi? Yox, gerçək tarixi bilirsiniz. Sadəcə onu gizlədib, yalançı və uydurma tarixlə özünüzü zəhərləyirsiniz. Hətta faktları da tutuşduranda uyğunsuzluqların gəlməsinə göz yumursunuz. Və sonra bu yaddaşsızlıqdan şikayətlənirsiniz. Yalançının yaddaşı da qısa olar.